Putin'e inanmaq olmaz ama birdən razılaşıblar. Türkiye'nin xüsusi təyinatlı qoşunları Araz və Arpa çayı boyu qurbanıbdır. Əgər Rus qoşunları hərəkətə keçsə, o saat Türkiye'nin qoşunları, xüsusi təyinatları, F-16'ları Ermənistan üzərində dayanacaq. Azərbaycan da sahip görməyəcək. Çünki Paşinyanın demokratizmi öz üçün bir bəla asır. Paşinyana Türkiye çox yaxından kömək edəcək. Avropadan 2500 nəfərlik xüsusi dəstə göndərilibdir. Revanşistlər hakimiyyətə gəlsələr, bölgəni alqana qərq edəcəklər və Rusiyanın. Değerli izleyiciler, hoş gördük sizleri. Bugün Künsbuzanın efirinde Ermənistanda keçiriləcək parlament seçkilərini keçmiş dövlət müşaviri, tanınmış politolog Qabil Hüseyni ilə müzakirə edəcəyik. Qabil müəllim, hoş gördük sizi. Hoş gördük. Qabil müəllim, bildiğiniz kimi iyunun 7'sinde Ermənistanda parlament seçkiləri keçiriləcək. Bu seçkilər Ermənistan üçün əhəmiyyətli olduğu qədər region üçün də çox ciddi əhəmiyyət daşıyır. Bu seçkilərdə bildiğiniz kimi 17 partiya mübarizə aparır. Sizcə seçkilərin qalibi hansı siyasi qüvvə olacaq? Seçki həm strateji, həm də taktiki nöqteyi nəzərdən çox əhəmiyyətlidir. Doğru buyurursunuz. Çünki bu seçkilər Cənubi Qafqazda siyasi, geosiyasi konfigurasiyanın yenidən qurulmasında böyük rol oynayacaqdır. Paşinyanın demokratizmi öz üçün bir bəla asır. 17 partiyanı seçkilərə buraxıb, elə partiya var ki, onun yüzlü yoxdur. Onu seçkilərə buraxmaq olardı mı? Neyse özləri bilər. Amma mən onu bilirəm ki, Paşinyanın rəhbərliyi etdiyi bizim müqavilə partiyası bu seçkilərin favoritidir. Keçirilən rəy soruları da, ondan sonrasına aparılan digər ictimai rəyin öyrənilməsi institutları da bilmənalı rəqəmlər göstərir ki, Paşinyanın partiyası qabaqda gedir, ən azı 35-37% səslə. Seçkilər yaxınlaşdıqda bu daha da artacaqdır. Paşinyanı bütün Avropa müdafiə edir, Trump müdafiə edir. Avropa Birliyinə daxil olan ölkələrin hamısının rəhbərləri, liderləri müdafiə edir. Məsələn, Trump'ın sözlərini söyləmək istəyirəm. O çox gözəl oğlandır, o mənim dostumdur. Onun seçkilərdə qalib gəlməsini ürəkdən arzulayıram. Biz ona lazım olan köməkliyi göstərəcəyik. O, ictimai rəyə təsir göstərmək üçün özünün dövlət katibi, Xarici İşlər Naziri regionunda İrəvana göndərdi. Və o da İrəvanla iki tərəfli müqavilələr imzaladı. Bundan başqa Avropa Birliyinin zirvə toplantısı İrəvanda keçirildi. Bütün bunlar hamısı seçki qabağı əhval-ruhiyyəyə təsir göstərmək üçün nəzərdə tutulmuş addımlardır. Rusiya Ermənistanı təhdid edir, hədələyir, güya qoşun yeridirsə, bu mümkün deyil, heç cür mümkün deyil. Çünki Trump yəqin ki, seçki ərəfəsində ona zəng edib qulağını bulacaq və o sakitcə yerinə oturacaq. İndidən yerində oturubdur. İndidən Paşinyan da ona zəng vurub deyir ki, mənim yeritdiyim siyasət Rusiyanın əleyhinə olmayacaq. Rusiya ilə həmişəki münasibətlər olduğu kimi qalacaq və demək, Putin'e inanmaq olmaz, amma birdən razılaşıblar. Qaldı ki, Paşinyana Türkiye çox yaxından kömək edəcək. Bu saat Türkiye'nin xüsusi təyinatlı qoşunları hamısı Araz və Arpa çayı boyu qurbanıbdır. Əgər hər hansı bir eksses olarsa, tutalım ki, Rusiyanın qoşunlarını yeritmək qərarına gələrsə, qoşun da qalmıyor. Elə bir hamısı qırılıb gedibsə, o saat Türkiye'nin qoşunları, xüsusi təyinatları, F-16'ları Ermənistan üzərində dayanacaq.
biz də sakit durmayacağıq. Azərbaycan da sakit durmayacaq. Çünki İrəvanın və Ermənistanın Rusiya tərəfindən yağmalanması, tutulması gələcəkdə Azərbaycan üçün ciddi təhlükə yarada bilər. Biz bu və digər formada, mən onun formasını deyə bilməyəcəm, demək də istəmirəm. Biz də kömək göstərəcəyik Ermənistana. Yəni biz deyirik ki, Cənubi Qafqaz bütünlüklə Rusiyanın təsiri altından çıxsın. Cənubi Qafqaz tamamilə Azərbaycanın, Ermənistanın və Türkiyənin əməkdaşlıq etdiyi bir sabit, sakit məkana çevrilsin. O da baş verəcək. Mənim heç bir şübhəm yoxdur ki, seçkilərdə Paşinyanın partiyası 50+1 səslə qələbə çalacaq və yenidən hakimiyyətdə qalacaq. Sizcə bu seçki ərəfəsində Rusiya Ermənistanda hər hansı təxribat törədə bilərmi? Çünki qeyd etdiyiniz kimi Rusiya siyasətçiləri Ermənistanı çox ciddi təhdid edirlər. Bəli, qəzetlər yazır, sui-qəsd ola bilər, nə ola bilər. Mən sizə deyim ki, Avropadan 2500 nəfərlik xüsusi dəstə göndərilibdir. O dəstə Paşinyanı və ölkədə ehtimal edilən sui-qəsd planları hazırlayan, aranı qarışdırmaq istəyən qüvvələri neytrallaşdırmaq məqsədlərinə xidmət edəcək. Amerika səfirliyinin üzvləri 2000 nəfər idi. Dünyanın heç bir nöqtəsində Amerikanın səfirliyi 2000 nəfər deyil, amma Ermənistanda 2000 nəfərdir. Daha 500 nəfər də göndəriləcəkdir. Qaldı ki, Rusiyanın Ermənistanda bir 102-ci briqadası var. O briqadada qapalı bir yerdədir. Əgər onlar cəhd edib Ermənistan daxilində vəziyyəti qarışdırmaq istəsələr, o briqadanın yerləşdiyi ərazi ətdən divar örüləcək. Yəni, ermənilər onların darvazasının qabağında 3 qat bir sədd çəkəcəklər. Arkada isə artilleriya qurğuları dayanacaq. Onlar onlara çıxmamaq, həmin günü sakitcə öz qərargahlarında oturma əmri veriləcək. Əgər əmri pozsalar, onlar artilleriya atəşinə tutulacaqdır. Gürcüstan isə Ermənistanın Rusiya ilə əlaqəsi bir Lars yolu ilə həyata keçirilir. Gürcüstan isə həmin yolu bağlayacaq və oradan Rusiya qoşunlarının əgər istəsələr, məncə istəməyəcəklər, bu avantürüyə girməyəcəklər. İstəsə bu avantürə baş tutmayacaq. İndi siz təsəvvür edin ki, Ukrayna 64-cü Rusiyanın diviziyası Rostovda yerləşən girsə oranın qoşunları girir. 3 gün bundan əvvəl 64-cü briqadanın qərargahını pilotsuz uçuş aparatları ilə vurdular. Qərargah rəisi öldürüldü, bir neçə komandir öldürüldü və s. Əgər Rus qoşunları hərəkətə keçsə, keçməyəcək, amma keçsə, Ukrayna pilotsuz uçuş aparatları həmin qoşunları aramsız atəşə tutacaq. Bu pilotsuz uçuş aparatları. Yəni, görün Ermənistanın arxasında nə qədər qüvvələr durur. Rusiyanın isə bir zəif ordusu var. O zəif ordunu da necə deyərlər, yeni bir avantürəyə aparıb qırdırmaq fikrinə düşməyəcək. İndiki söylənilən hədələr, təhdidlər yalnız ritorikadır, ondan uzağa getməyəcək. Necə düşünürsünüz? Ermənistan Avrasiya İqtisadi Birliyini yoxsa Avropa Birliyini seçməli olacaq sonda? Gün kimi aydındır ki, Ermənistan Avropa Birliyi xəttini seçir. Avrasiya Birliyində isə hələ ki müvəqqəti olaraq qalacaq. Neçə ki, Qərblə
Avropa Birliyi ilə münasibətləri tam sahmana salmayıb, tam vəziyyəti qaydaya qoymayıb, Avrasiya Birliyində qalacaq, bununla da Rusiyanı sakitləşdirməyə çalışacaq. Suveren dövlətdir, özü istədiyi siyasi xətti, siyasi trayektoriyanı seçə bilər, heç kəs ona mane ola bilməz. Və mən əminəm ki, 3-4 ay keçməyəcəkdir ki, Ermənistan Avrasiya Birliyindən çıxacaq və Avropa Birliyinin üzvlüyünə namizədliyə ərizə verəcək. Avropa Birliyinə daxil olmaq uzun çəkən bir prosesdir, çətin bir prosesdir. Türkiyə illərdir ki, bu prosesi keçə bilmir. Ona görə də bu proses, yəni yeni siyasi oryentasiyanın seçilməsi vaxt aparan bir prosesdir. Ermənistan artıq bu yolu seçib və bu yolda gedəcək. Ancaq son vaxtlar bildiyiniz kimi Rusiya Ermənistandan idxal etdiyi bir sıra məhsullara qadağa qoyub, məhdudiyyət qoyub, Ermənistana iqtisadi baxımdan təzyiq etməyə çalışır. Bu iqtisadi təzyiqlər nələrə gətirib çıxara bilər? Necə Ermənistan Avrasiya İqtisadi Birliyindən ayrıla bilər yəni? Bəli, Ermənistandan göndərilən kənd təsərrüfatı məhsullarının qadağa qoyublar. Fitosanitariya adı altında güya zərərli maddələr var onların tərkibində. Ermənistan digər ölkələrlə əlaqə qurub həmin məhsulları, özü Ermənistanda yetişdirilən kənd təsərrüfatı məhsullarının hamısı yüksək keyfiyyətli məhsullar. Həmin ölkələrə göndərəcək. Avropa ölkələrinə göndərəcək. Sonra bir əsas məsələ neft və qaz məsələsidir. Neft və qaz məsələsində yəqin ki, Azərbaycan ona kömək etməli olacaq. Və onun qaza olan birinci mövzuda qaza olan ehtiyacını ödəməli olacaq. Pulla alır da, pulunu verib qazını da alacaq. Kamil müəllim, bütün ehtimalları nəzərə alaq. Yəni Paşinyan seçilməsə, bu halda regionun nə gözləyir? Ermənistan-Azərbaycan münasibətləri bildiyiniz kimi son vaxtlar sülh danışıqları davam edir, sülh sazişi üzərində iş gedir. Nələr baş verə bilər Paşinyan seçilməsə? Valla onu deyim ki, Paşinyan seçiləcək. Çünki regionun Paşinyanın seçilməyəcəyi təqdirdə ciddi qarşıdurmalar gözlədiyini hamı da, Trump da bilir, Avropa ölkələri də bilir, hamısı da. Bu revanşistlər hakimiyyətə gəlsələr, bölgəni alqana qərq edəcəklər və Rusiyanın mövqeyi bölgədə daha da möhkəmlənəcək. Amma revanşistlər elə bir ciddi qüvvə deyil, onların elə bir ciddi qüvvələri yoxdur. 5-ci kolon deyək onların tərkibində, Zaşnaşütün deyək onların tərkibində. Bunları üst-üstə toplayanda heç 20% səs eləmir. Və bir də ki, hakimiyyət başında olan qüvvənin ciddi inzibati resursları var. O resurslar da işə salınacaq. Mən çox asan və aydın görürəm Paşinyanın seçkilərdə qalib gələcəyini. Çünki əvvəla rəy sorğuları ona 40%-ə yaxın səs verirsə, mən inzibati resurslar deyəndə hərbiçilərin səsini nəzərdə tuturam. Ondan sonra bəzi digər dövlət idarə orqanlarının və s. bunların hamısının səsini tuturam ki, ən azı bunların 90%-i Paşinyana səs verəcəklər. Ona görə Paşinyan özü də qolunu çırmayıb, ayaqlayalım, başa çıx, çöllərə düşüb, cəmaatı təbliğatı, öz təbliğatını özü qurur. Bəli, çox ciddi təbliğat aparır. Belə fədakarlığı erməni xalqı unutmaz. Kamil müəllim, Paşinyan seçicilərlə görüşü zamanı Rusiya prezidenti Vladimir Putinə xüsusi bir vəd verdiyini bəyan edib. Sizcə Paşinyan Putinə nə vəd verə bilər? Bu Ruslar elə bilir ki, Amerikanın bazaları gələcək bu ölkəyə. Paşinyan da onu qoymayacaq. Neytral dövlət statusunu həyata keçirəcək.
Ruslar elə bilir ki, onları tamamilə Cənubi Qafqazdan vurub çıxaracaqlar. Bu belə olacaq. Türkiyə bunu istəmir. Türkiyə onların burada at oynatmasına imkan verməyəcək. Amma Paşinyanın verdiyi vəd ondan ibarətdir ki, Ermənistan Rusiya ilə əvvəlki kimi normal münasibətlərini davam etdirəcək. Amma Burada- siz deyirsiniz ki, yaxın 3-4 ay ərzində Avropa Birliyinə müraciət edə bilər üzvlük üçün. Müraciət eləmək o dərhal daxil olmaq demək deyil. Türkiyə 20 ildir ki, müraciət edib hələ namizəddir. Bunlar da müraciət edəcək, ən azı 5-6 il yerdə çəkəcək, ən az. Ermənistan nə məqsədlə silahlanır sizcə? İndi bəziləri bizə deyirlər ki, silahlanır ki, Azərbaycana hücum etsin. Seçkilərdən sonra sülh müqaviləsi imzalanırlar. O sülh müqaviləsində qəti surətdə göstərilir ki, tərəflər heç zaman bir-birinin üzərinə hücum edə biləcək. Bir də Azərbaycanın qüdrətli ordusu var. Azərbaycana hücum olsa, o tərəfdən də Türkiyəni mən nəzərə almaq istəyirəm ki, bu Ermənistan üçün özünü intihar addımı olar. Olmayacaq, belə şey olmayacaq. Bundan sonra bölgədə əmin-amanlıq, sülh, qarşılıqlı münasibətlər, ticarət və s. hamısı qaydasına düşəcək. Ancaq bu paraddan sonra bəzi Azərbaycanda siyasətçilər var ki, qeyd edirlər, Paşinyan gücləndikdən sonra, Ermənistan gücləndikdən sonra Azərbaycana qarşı yenidən çevrilə bilər. Heç cürə, Paşinyan heç cürə çevrilə bilməz. Hakimiyyətə o millətçi, o revanşist qüvvələr gəlsə, onda təhlükə var. O təhlükədə bizim üçün, biz müharibə istəmirik, balalarımızın ölməsini istəmirik. Amma bizim ordu çox qüdrətlidir, biz o zaman İrəvana qədər gedib çıxacağıq. Çox sağ olun, Qabil müəllim, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm.